Şah Abbasın xristianlara qarşı xoş rəftarı, ortaq düşmənləri olan Osmanlı İmperiyasına qarşı mübarizədə Avropalı dövlətlərlə diplomatik təmaslar qurub yardım almaq siyasətinin bir parçası idi. Osmanlı əleyhinə ittifaq fikri yeni bir şey değildi. Bir əsrdən çox əvvəl Ağqoyunlu hökmdarı olan Uzun Həsən Venesiyalılardan hərbi dəstək istəmişdi. Ancaq Səfəvilərin heç bir hökmdarı Avropaya diplomatik bir təklif göndərməmişdi. Şah Abbasın münasibəti İngilis səyyah Anthony Jenkinsonun xristian olduğunu eşitdikdə saraydan qovan babası Təhmasibin münasibəti ilə ziddiyyət təşkil edir. Şah Böyük Abbas isə ən aşağı səviyyədəki xristianın ayaqqabısının altındakı tozu ən yüksək vəzifədəki Osmanlı şəxsiyyətlərinə üstün hesab etdiyini açıqlamışdı. Belə ki, Şah Abbas babası Təhmasibin Osmanlı sülhünə sadiq qalsa belə, Osmanlıların onun ölümündən sonra ölkədə iç münaqişələr çıxıb, dövlət zəiflədiyi zaman Osmanlıların bundan dərhal istifadə edib 1578-1590 müharibəsini başladıb, Səfəvilərin qərb torpaqlarını işğal etdiklərini yaxşı bilirdi. 1599-da Şah Abbas bir qrup elçini Avropaya göndərdi. Qrup Xəzər dənizini keçdi və qışı Moskvada keçirdi. Ardından Almaniyaya keçdilər. Burada Alman imperatoru 2. Rudolf tərəfindən qəbul edildilər. Daha sonra Romaya gedib Papa 8. Klement tərəfindən qarşılandılar. Nəhayət 1602-də İspaniya kralı 3. Filipin sarayına çatdılar. Hər nə qədər Afrika ətrafında bir gəmi qəzasına düşərək ölkələrinə geri dönməyi bacarmasalar da, bu Səfəvilər ilə Avropa arasındakı əlaqələrdə yeni və mühüm bir addım oldu və Avropalılar Səfəvi mədəniyyətindən çox təsirləndilər. Misal üçün, Shakespeare'in 12 gecə əsərində Səfəvi şahları üçün işlədilən Sofi sözünə göndərmə edilir. Səfəvi ərazisində yaşayan kişilərin geyindiyi topuqlu ayaqqabılar Avropalı aristokratlar tərəfindən coşqu ilə mənimsənildi. Bundan sonra diplomatik missiyaların sayısı böyük ölçüdə artdı. Şah, Osmanlının Avropadakı əsas rəqiblərindən biri olan İspaniya ilə ittifaq qurmağa çalışmışdı. Şah Abbas, Osmanlılara qarşı yardım qarşılığında ticarət imtiyazları və İranda katolizmə azadlıq vermə şansı təklif etdi. Ancaq İspaniya kralının 1580-da Portuqaliya taxtını təhvil alması ilə Hörmüz adası buna əngəl yaradırdı. İspanlar adanı tərk etmək haqqında danışıqlardan əvvəl Şah Abbasdan Ost-Hind şirkəti ilə əlaqələrini kəsməsini tələb etdi. Şah bunu etmədi. Nəticədə eynən 400.000 erməni təbəəsinin Papaya beyyət etməsini istəyən, ancaq Osmanlılarla sülh bağladıqda Şaha məlumat vermə zəhmətinə düşməyən müqəddəs Roma imperatoru 2. Rudolfla olduğu kimi, İspanlarla da Osmanlıya qarşı ittifaq cəhdlərindən məyus oldu. İngiltərənin Osmanlılara qarşı döyüşməkdə o qədər də maraqlı olmamasına baxmayaraq, Şah Abbasın İngilislərlə əlaqələri artdı. Shirley qardaşlar 1598-də Şah Abbasın yanına gəldilər və Səfəvi ordusunun yenidən qurulmasına kömək etdilər. Bunun Osmanlı-Səfəvi müharibələrində Səfəvilərin qalib gəlməsində mühüm rolu oldu. Shirley qardaşlardan biri olan Robert Shirley 1609-1615 illəri arasında Şahın Avropadakı diplomatik missiyasına rəhbərlik etdi. Səfarət heyəti Krakov, Praga, Florensiya, Roma, Madrid, Londona getdilər. Robert Shirley Osmanlı İmperiyası ilə davamlı toqquşma halında olan bu ölkələrdə çox yaxşı qarşılandı. Krakovda onun şərəfinə qonaqlıq verildikdən sonra Praqada cəngavər elan edilmişdi. Bundan başqa müqəddəs Roma imperatoru 2. Rudolf tərəfindən 1609-cu ildə Palatin qraf elan edildi. Bundan sonra heyət öz fəaliyyətini davam etdirərək Florensiyaya, Milana və Romaya getdi. Romada Papa 5. Paul tərəfindən qəbul edildikdən sonra İspaniyaya getdilər. 1611-ci ildə Shirley İngiltərəyə çatdı. Lakin Levant şirkəti ona qarşı müxalifət təşkil etdi. Çünki bu şirkətin Osmanlılarla böyük mənfəətləri mövcud idi. Bundan sonra Shirley dəniz yolu ilə Ümid burnundan keçərək Hindistanda quruya çıxdılar. Hind çayının okeanla birləşdiyi yerdə quruya çıxan Shirley'ə qarşı Portuqaliyalıların sui-qəsd cəhdi oldu. Lakin bundan sağ çıxmağa bacaran Shirley arvadı ilə birlikdə 1615-ci ildə İsfahana çata bildi. Onun səfarət heyətinə daxil olanların hamısı isə
yolda olarkən sui-qəsdlə zəhərlənərək öldürülmüşdülər. Bu səfərdən sonra İngilis Ost-Hind şirkəti də Səfəvilərlə maraqlanmağa başladı və 1622-də 4 gəmisi Səfəvilərin Hörmüz adasını geri almasına kömək etdi. Hörmüzün ələ keçirilməsi şirkətə İranda ticarətini inkişaf etdirmə fürsəti yaratdı. İngilis parçaları və digər malları ipək qarşılığında dəyişdirməyə çalışdı. Ancaq sərf etmədiyi üçün Şah Abbas bunda maraqlı olmadı. Şah İsfahanı imperiyanın mərkəzi halına gətirərkən erməniləri İsfahana köçürtdü və burada yerləşmiş ermənilərdən faydalandı. Onlara əhəmiyyətli dərəcədə azadlıq tanıdı və onları ipək ticarətinə davam etməyə təşviq etdi. İpək iqtisadiyyatın ayrılmaz bir parçası idi və ermənilər şahın ölkə iqtisadiyyatını gücləndirməsinə şərait yaradan ticarət şəbəkələri qurdular. Xristian ermənilərin Qafqazda yaşadıkları bölgə Osmanlı İmperiyası ilə sərhəddəki mühüm bir Səfəvi vilayəti idi. 1604-dən etibarən Şah şimal-qərb sərhədini işğalçı Osmanlı ordularına qarşı qorumaq üçün yandırılmış torpaq siyasəti apardı. Bu siyasət nəticəsində 300 min nəfərə qədər erməni İran hisslərinə köç etdirildi. Ermənilər əsas olaraq ticarətlə zəngin Julqa şəhərindən gəlmişdi. Şah Abbas onları ermənilər üçün inşa etdiyi yeni Julqa qəsəbəsinə köçürtdü. Yolda minlərlə erməni öldü. Sağ qalanlar şahın onlara yeni bir kafedral inşa etdirdiyi yeni qəsəbədə əhəmiyyətli dərəcədə dini azadlığa sahib oldu. Şah Abbasın məqsədi erməni tacirləri təşviq edərək ölkə iqtisadiyyatını canlandırmaq idi. Dini azadlıqların yanı sıra onlara faizsiz kreditlər və qəsəbənin öz bələdiyyə başçısını seçmələrinə icazə verdi. Digər ermənilər də Gilan və Məzəndərana köçürüldü. Bunlar daha az şanslı idilər. Məzəndaranın rütubətli havası ucbatından bir çoxları öldü. Qalanları isə daha sonra başqa şəhərlərə köç etməyə məcbur qaldılar. Demək olar ki, bütün Səfəvi hökmdarları kimi Şah Abbas da şiə müsəlman idi. 1601-ci ildə İsfahandan piyada halında Məşədə İmam Rıza əleyhissalamın hərəminə yerimiş və özbəklər tərəfindən talan edilmiş hərəmi yenidən bərpa etmişdir. Şah Abbas adətən xristianlığa qarşı dözümlü idi. İtalyan səyyah Pietro de Valle şahın xristian tarixi və dini haqqındakı məlumatına heyran qalmışdı. Avropalı dövlətlərlə əlaqə qurmaq şahın siyasətinin əsas parçası idi. Belə ki, şah ölkəsinin davamlı şəkildə Osmanlılar tərəfindən hücumlara məruz qaldığı üçün ən az Osmanlı ordusu qədər inkişaf etmiş bir ordu yaratmalı idi ki, ölkəsini qoruya bilsin. Şah, üsyan təhlükəsinin daha böyük olduğu Gürcüstandakı xristianlara qarşı daha dözümsüz idi. Şah Abbas tez-tez Gürcü zadəganların İslama keçmələrini tələb edir, bunu rədd edənləri isə bir çox halda öldürtdürürdü. Şahın Gürcü üsyanlarına olan qəzəbi onun Gürcüstanın şərqindəki xristianları oradan çıxartdırıb, yerlərinə türkmənləri yerləşdirmə planını işə salmağa məcbur etdi. Şah Abbas 1598-də paytaxtı Qəzvindən daha mərkəzdə bir şəhər olan İsfahana köçürdü. Bir neçə möhtəşəm məscid, hamam, məktəb və karvansaraylarla bəzənən İsfahan dünyanın ən gözəl şəhərlərindən biri halına gəldi. Roger Savorinin yazdığı kimi, Bağdadın 8-ci əsrdə Xəlifə Əl-Mənsur tərəfindən genişlədilməsindən bu yana, İslam dünyasında şəhər planlamasının bu qədər hərtərəfli bir nümunəsi olmamışdı və şəhərin nizamı bunu göstərirdi. İsfahan şəhəri, Məscid-i Şah və Şeyx Lütfullah məscidləri, Əli Qapı, Çahal Sütun Sarayı və Nəqşi-Cihan meydanı kimi bir çox abidələrlə Səfəvi memarlığının mərkəzi halına gəldi. Şah Abbasın tikdirdiyi İsfahan məktəbindəki rəsm otaqları Rıza Abbasi və Məhəmməd Qasım kimi məşhur rəssamlar çıxartdı. Səfəvi xanədanının dini köklərinə və müsəlmanlara bəzi zövqləri qadağan edən dini əmirlərə rəğmən Şah Abbas dövrünün incəsənəti bəzi qadağaların yumşalmasına işarət edir. Şah Abbas eyni zamanda çini seramikaların yerli istehsalını artırmaq üçün ölkəyə 300 çinli dulusçu gətirdi. Bu dövrdə zəngin Avropalılar İran xalçaları idxal etməyə başladıqca xalça toxumaçılığı ölkə iqtisadiyyatı və mədəniyyətinin bir parçası olaraq rolunu artırdı. İpək istehsalı şahın monopoliyasına keçdi və əlyazmalar, seramikalar mühüm ixrac vasitələri arasına girdi.
Roger Sabory'ə görə Şah Abbas özünə böyük deyilməsinə şərait yaradacaq bir çox xarakterə sahib idi. Onun əsas xüsusiyyəti təmkinliliyi ilə birlikdə parlaq strategist və taktikçi olması idi. Məqsədlərinə döyüş yerinə diplomatiya yolu ilə çatmağı seçdi və məqsədlərinə çatmaqda böyük səbir göstərdi. Michael Oxford'un görüşünə görə Abbas istedadlı hökmdar, hərbi lider və avtokrat idi. Onun səltənəti Səfəvi dövrünün inanılmaz bir yaradıcı dövrü idi. Ancaq uşaqlığındakı iç müharibələr və çətinliklər şəxsiyyətinin mərkəzində qaranlıq bir şübhə və vəhşət hissi buraxdı. Donald Rumsfeld onu son dərəcə anlayışlı və aktiv, ancaq oyandırıldıqda öldürücü bir paranoyak olaraq tanıdır. Şah Abbas çoxlu etnik qruplardan ibarət qızılbaşların türkmən qismi tərəfindən işlədilən türk dilini rahat şəkildə danışa bilirdi. Ancaq xalqın çoxunun danışdığı, idarə etmə və eyni zamanda mədəni dil olan fars dilini də eyni rahatlıqla danışa bilirdi. Səfəvi sarayındakı İspan elçi Garcia de Silva'ya görə şahın gürcü qulamlarından və cariyələrindən öyrəndiyi gürcü dilini danışdığını eşitmişdi. Xalq şahı çox sevir və dəstəkləyirdi. Mənbələr onun vaxtını xalq arasında keçirdiyini, şəxsən İsfahandakı bazarları və digər ictimai yerləri ziyarət etdiyini bildirir. Boyu qısa, amma son illərində sağlamlığı pozulana qədər fiziki güclü biri olan Abbas, yatmadan, yemək yemədən uzun müddət at üstündə səyahətlər edirdi. Şah eyni zamanda bəlağəti ilə insanları razı salan və onlara təsir edə bilən xarizmatik bir xatib idi. Şahdan bir əsr sonra yaşayan türkmən şairi Məqdumqulu Fəraği bir şeirində şahdan yaxşı xatib olduqlarını deyən çox adam var, lakin heç kim Şah Abbas qədər gözəl danışa bilməz deyə bəhs edir. Şah Böyük Abbas və onun hakimiyyət illərindəki hadisələr haqqında sizləri aydınlatmış olduğumuza ümid edirik. Videonu bəyənməyi və sizləri yeni məlumatlardan xəbərdar edə bilməyimiz üçün kanala abunə olmağınızı xahiş edirik.